Pervane. Gitti. Pervane gitti. Aktarım. Yok gitmemişim, buradayım abi. Ha, çok şükür, çok şükür. Çok şükür Pervane. Beni işittin. Bu kadını tek koymuşsunuz. Biri uşağı var, biri ineği var, birinin koyunu var. Yok tek koymamışım. Benim hiç neyim yoktu. Rıstı uşağım hastaydı ona göre. İğne vurdu, istemzat vurdurdum ona göre. Pervane, kardeşinizin getirdiği ikinci kadın var idi. Adı da Pervane. Bəli, bəli. Neçə ay kardeşinden yaşadı? 3 ay. Sen bilirdin atası... Harada yaşıyor bak kızım, 3 ay. 3 ay deyirəm, harada yaşadı yazıq. Yalan deyir. Yazıq, bir ay bir oturup, bir haftada bir defa kalıp, üçüncü sefer kalıp gelende de 10-15 günde, üç ay, iki gün, hemen günayı ondan sonra, oğlum yaşı, bu günayı. Bunun bu tez tez getmesini xayiş edirəm. Bu sualı bir siz niye vermişim? Bir şeyler var, ona göre icazə verin, fikir tamamlayaq. Hanım. O onun bu, bir dəqiqə, yani bu gəlin gəlmişdi qalmağa da, düzdür. Evet. Bu niyə gedirdi? Hemen günahı baxa, Quran haqqı. O kim ama istəyirin inanın, istəyir də inanın. Yaxşı, indi bu Pervane də səhv dedi, qız 3 ay qalmayıb. Pervane. Yok, indi onlar aralı. Mən belə baxıram, siz çox bir saniyə. Siz heç də belə sakit baldızlar olmamısınız da, hegemon baldızlardansınız. Bu Pervane elə belə gəlib düşə bilməz o evə. Mən İstəyirəm, biləm, görəm ki, bu Pervane, bu Elnare, bu Firon baldızlar, hegemon baldızlar nə tər olubdu ki, qardaşının həyat yoldaşını araşdırmayıbdılar ki, kimdir, nəçidir? Xoşqədəm xanımı, həmən vaxtı, o mənim qardaşım evlənən vaxtı. Aha. Mənim qaynatam əməliyyat olmuşdu. Aha. Əməliyyatdan da təzə gəlmişdi, heç bir həftə yox idi. Yaz vaxtı idi, otun zadın piçin vaxtı idi. Mən gedib kənd yerindən də sorsa bilərsəniz, bir çərəntiyi yoldaşım götürmüşdü. Birini mən götürmüşdüm, qara günümüzlə məşğul idim. Durum gündə, mən 12 ildir ər evindəyəm də. Heç cəmi cümü vursam, mən 12 ildir dədəmin öyünə gitməmişəm. Niyə qızım? O kadar iş, kent yeridir de, o kadar yaxşı, iş tamam, olur, gitmem sen, eləməm sen, özün bilərsən. Ama bir baldız, mən inanmıram ki, maraqlanmasın ki, bu gəlin kimdir. Necə yani? Siz indi gəlib burada oturub öldürürsünüz özünüzü ki, Günay öldürüb qardaşımı. Bəs elə bir gəlin... Elbette Günay öldürüb. Mənim önümdən Günay çıxıb. Quran haqqı, o gəlinin xəbəri de yoxdur, yoxdur mənim oğlumla. Anası ölmüş. Mən getmə, xalqına bu oyuna şərətim ki, durun. Ay xanım, mən heç gör dedim ki, Pervanənin adını çəkdim. Bu xeyl, indi mən o birisi gəlin deyirsən, günah anacı. Axı günahın yekəsi bundadır. İndi çıxsın danışsın, bax mənim də, nə günah, baxı, kurban olur. Ən atdım, əgər. Bedasıl qaynənə yəndi, bedasıl badızlarına. Nə günahın ağrı var, nə qarıblar. Ortalığa çıxsan da gülmüzü. Ay xanım, bir dəqiqə, bax, ümumiyyətlə mən istəyirəm, bu elə dərs olmalıdır bir çoxuna. Axı bir adam bir qızın qapısına getməlidir, oğlan yoldan keçən kim gəldi evinə gətirə bilməz. Elə ona görə də, elə budur da vəziyyət, qurban budur da. Mənim oğlum onu istəyirdi, onu qocər məni deyil. Mənim oğlum həmən Elnarənin öyünə. O danışıblar. Elnare kimdir? O kızım da arğınan o tərəfə. Əş, mən Pervanədən danışıram. Deyirəm ki, bu sənin evinə gəlirdi. Bax, o otaq var, bir tərəfdə sənsən, bir tərəfdə gəlinin. Bəlkə bu bir cinayətkarıydı. Gecə qalxıb ayağa sizi öldürüb, nəyin var, götürüb çıxıb gedəcəkdi. Sən tanımadığın adam nətər gəldi evinə? Və buna toy eləmədiyim. Və oğlun ikinci dəfə də olsa... Oğluma niyə eləməmsin? Əş, Pervane ilə deyirəm də, Talihə. Pervane ilə... Allah haqqı yaxsa da qarşılanmışam gələndə, siftə oğlum gətirəndə. Birinci dəfə gətirəndə. İki də heyvan kəsmişəm, qonu kənddən o qohumlarımız, qonşularımız, istəyənlər, dostu, tanışı, yığılıblar, qəşəkdə yiyiblər, süblər. Niyə mən qarşılamamışam? Qəşək də şey eləmişəm. Ürəyim istəyəndə paltar almışdım.
Gedəndə də yığıb aparıb. Heç mənim xəbərim də yox idi. Mən yas yerində olmuşam. Mən niyə? Günay da ona kimi. Apardıqlarını daşıyıblar. Nazını alıb, onlar da aparıb gedib. Göyündüyü kimi patarıdır. Dədəsi alıb o patarları. Ay siz. Ay siz. Yerasın zənin elə. Yanında oturan qızlar biraz öncə zəlzələdən danışdı. Zəlzələdən çıxıb. Mən mikrofonu götürüm. Rəhm ağır iş, əlbəttə ki. Gördünüz o nə dedi? Əlbəttə. Dedi, pilləkənlər yox idi, bir-birin əlindən tutdu. Ulan, həqiqə bildim, bər bax. Dünya mənim başıma işdi. Heç onun atası, anası, yox, bir yöründə otururdum. Bə gör, nə deyirsən? Deyirsən, Günay mənim aldığım paltarları giyinib. Dedi, hası gəlini yerlədi. De, açsın, deysin, qoy günahını deyin. Qurban olun. Burada var, orada var. Var orada mikrofonu, verin birini de. O da ana danışır. O tarafta var, axı biri de var orada. Götür mikrofonu. Ya, Nazlı xala, kim paltarını giyinməlidir? Gəlin evə gəlir ki, qaynənə paltar giyinər, ər paltar giyinər. Gəlin kim paltarını giyinməlidir? Gəlin atasının paltarını giyinməyiz ya. Bilməzsən, sən mənə göstərs vermə. Mənim sənin işin yoxdur. Kim? Günahın yerinə cavab ver. Sən aldığımı aparıbdı. Ay kədə, sən nə yana gəlir? Gəlir ki, ər paltar giyinə, qaynata paltar giyinə, ər paltar da giyinə. O sənə qulluğa gəlir. Ər paltarı, ərə qulluq edər, ərə adam yerinə sayar, əri insana sayarlar, paltarını da giyinərlər, pulunu da xarışdalar, mən də razıyam. Gələk, mən belə başa düşürəm ki, mən ona pul verməmişəm həkimə getməyə. Kişi qızı kimi çıxdın ortalığa, düzünə danışdın. Nə danışıb, təri, mənə olur. Danışıb, indi də eşidəcəksin. Yaxşı deyil, yaxşı deyil. Ona görə yıxılıb, mənim bağışdır, dar üstə. Valla.